2. Salam dostlar, Göyçayda bizim görüşlerimiz devam edir. Mənim belə bir layihəm var. Ətalətdən uzaq, işıqlı insanlar sorağında. Biz işıqlı insanları tapırıq və onlarla gözəl söhbətlər edirik. Bugün yenə də bizim qonağımız Göyçayın dəyərli ziyalısı, pedagog, şair Adil Məmməddir. Adil Məmməd, bugün mən istəyirəm toxunaq biraz Məmməd Araz yaradıcılığına. Nə məsləhət görürsünüz? Buyurun. Lazımdır Məmməd Araz yaradıcılığına müraciət eləmək, toxunmaq. Mənə elə gəlir ki, təsadüfdən təsadüfə yox. Hər bir yaradıcı adam üçün, hər bir səviyyəli oxucu üçün, hər bir özün ziyalı hesab edən hər bir şəxs üçün hər gün olmalıdır. Çünki Məmməd Araz Azərbaycan ədəbiyyatında elə işıqlı şəxslərdən, elə simalardan biridir ki, Məmməd Arazın yaradıcılığı hələ öz tədqiqatını gözləyir. Biz onun haqqında yüzlərlə məqalə yazılıb. Onun haqqında bəli verilişlər təşkil olub, amma bunlar çox azdır. Bunlar Məmməd Araz yaradıcılığına müxtəlif rakuslardan baxışlar olub, edir. Amma bəli, tam şəkildə, kül şəkildə Məmməd Arazın yaradıcılığına həmişə müraciət eləmək lazımdır. Məmməd Araz mənim üçün kimdir? Məmməd Araz mən ilk dəfə yaradıcılığına 66-cı ildə. 66-cı ildə. Tanış olmuşam. 6-cı sinifdə oxuyurdum. Atam evə kitab alıb gətirmişdi. Kitabın müəllifi baxdım. Onda Məmməd İbrahim imzası ilə yazırdı. Məmməd İbrahim. Çaşıb qaldım, çünki orta məktəbdə biz klassiklərimiz heç, amma 20-ci əsrin şairlərindən Səməd Vurğun eşitmişdi, Süleyman Üstəm, Fəsr Uza, Məmməd Rahim, Müşfiq, Bəxtər Vahabzadənin adı bizə tanış idi, Nəbi Xəzrinin də. Osman Sərvəli təbii ki, o əvvəlki Səməd Vurğun nəslinə, o dövrə nümayəndəsidir, o dövrün. Və mənim üçün yeni imza idi, yeni ad idi və oxumağa başladım. Və uşaq dünyamda bir heyrət əmələ gəldi. Çünki əsl poeziya adamı heyrətləndirmirsə, hər şey heyrətdən başlayır. Ümumiyyətlə, sənət qarşısında insanın heyrət hissi yoxdursa, heyrətləndirə bilmirsə, onda o başqalarından seçilmir də, adi imzalardan biridir və mən onu şeirlərin içərisində o dövr üçün, indi bugün danışmaq çox rahatdır, asandır, vətənpərvərlik mövzusunda da, lap imperiyalar əleyhinə də və s. nə danışırsan, nə yazırsan, amma kitabın içərisində mənim bas gələn şiir məni heyrətləndirir. Mövzu da mənim üçün təzəydi. Bəlkə də o dövrdə mən onun mənasını da başa düşmürdüm, şairin qayəsini də başa düşmürdüm. Amma şiirin içindəki üstənkarlıq, etiraz məni sehirlədi. Şeir... Hansı şeirdir o? Məndən ötdü qardaşıma dəydi. Məndən ötdü şeir idi. Bu şeir. Məndən ötdü qardaşıma dəydi. Hə. Və bir atalar sözündə orada epigraf kimi vermişdi. Məndən ötdü qardaşıma dəydi. Elə bildim ki, saman sualına dəydi. Laqeyd insanların hardasa fəlsəfəsidir, həyat fəlsəfəsidir. Qardaşa dəyər, yəni sevinç var burada da, məndən ötdü. Məndən keçdi. Kimə dəyər, məndən keçdi, kim? Qardaşıma dəyər, kimə dəyər? Kimə dəyər, dəyirsin. Ey daşlaşan, torpaqlaşan, ulu babam. Bugünümdən dünənimə uzaqlaşan, ulu babam. Küləhləşən, dumanlaşan ruhumla sən ayağa qalx, səninləyəm.
Sənə gələn, səndən ötən nə idi belə? Səndən ötüb qardaşına dəydi belə. Məndən ötdü. Bunu dedi Bakı xanı, bunu dedi Şəki xanı, bunu dedi Kəlbəli xan. Məndən ötdü. Sevincə bax, qeyrətə bax, bunu yazan xilqətə bax. Və xanların adı çəkildi. Və mən mənasını başa düşmürdüm. O xanlıqlara parçalandı. Yəni, ayrı-ayrı imperiyalar aşağıdan İran imperiyası bu xanlığı, öbürsü xanlıq sevinir. Rusiya imperiyası gəlir, bir xanlığı zəbt edir. Və şeir elə orada dayandım və sonra şeirin ardını oxumağa başladım. Və mən təəccübləndim. Atamdan soruşdum ki, bu nədən danışırlar? Başladı da o, atam müəllimdir, Azərbaycan tarixindən. Özü də mütaliəli adamdır. Yəni, poeziyanı, ədəbiyyatı sevən. Şeiri başladım oxumağa. Və şeirdə üsyan. Şeirin içində etiraz, vətəndaş mövqeyi. Mən indi ifadə edirəm o dövrdə vətəndaş mövqeyi filan filan. Onlar mənim üçün yeni şeylərdir. Yəni, o haqda mənim təsəvvürlərim yox idi mənim. Bəli, bəli. 12 yaşında bir uşaq idi. O zaman keçdi. Artıq ali məktəb illəri, artıq Davu Məmməd İbrahim deyildi, Məmməd Araz idi. Mən onun kitablarını oxudum, şeiri təkrar-təkrar oxudum. Sonra ki, əsərlərin, kitabların nəşrində o şeiri, o kitabların heç birinə salmadılar. Senzura qoymadı. İmkan vermədi. Çünki orada məndən ötdü. O kim idi? Xətainin süqutuna qəhqəh çəkdi. Sonra başına yüz qədəh çəkdi. Bu qəhqəhin dalğasından, bu məsliyin baş fırladan havasından qopan daşdır. Azərbaycan torpağında Araz boyda Şirmaşdır. Araz boyda Şirmaşdır. Şirmaşdır. Və zaman keçdiysən balaca bir şehirdə və elə bil ki, gərginlik, dinamika elə bil elə köhlənib ki, şeir elə ruhda köhlənib ki, o dinamika bir Azərbaycan xalqının taliyin, Azərbaycan məmləkətinin taliyi öz əksini tapır. Və orada bir maraqlı bir məqam var idi. Deyir ki, Dəli Domrul, Eyxan Eyvaz, Gizroğlu Mustafa bəy, əgər siz bu qanuna qol çəkdiniz, müqavilələr deyir, etmir mən səhv. Bu qanuna qol çəkdiniz. Ruhunuzu qıyma-qıyma doğrayaram, adınızı tarixlərdən oğrayaram. Yəni, əgər siz və Məhməd Arazın yaradıcılığında sevgi və buradan başladı məndən. Sonra anamdan yadigar nəğmələr kitabında gördüm. Nə qədər onun həssas mövzularda. Onun bacım Gülsünə məktub var, şeiri var. Anamdan və anasının ölümü ilə bağlı. Çoxlu şeirlərdə elə o anamdan yadca nəğmələr kitabında toplanıb, şeirin biri bacım Gülsümə məhdub. Və həmin şeiri, bir neçə şeir vardı, o şeirlərin bəzindəki ata yurdun çırağı ilə anaymış. Sonra həyat yoldaşını itirən kişinin uşaqdan da betər yetim olarmış da, yaşlaşan vaxtında və s. Sonra gəldim, çıxdım. Bacım Gülsümə məktub şeirinə. Necə yad görürəm doğma yerləri. İlk dəfə qarşıma çıxmadı anam. İlk dəfə anamsız açdım səhəri, ilk dəfə anamsız düşəcək axşam. Deymə ki, ay bacım, ana əvəzim, qardaş etibarım bəsara getdi. Bir də bu yerlərə dönmək həvəsim anamla birlikdə məzara getdi. Nə loğalıq bilin, nə ayıb sayın. Mən daha köçəri quşam. Bu gecə üstümü örtən olmayıb, bu gecə yamanca soyuqlamışam. Ana haqqında, ana ikisi haqqında çox adam yazıb. Mən də yazmışam. Çoxlu yazılara rast gəlmişəm, mütaliə eləmişəm. Amma o
ağrını o içli şəkildə, doğum, hamıya doğma şəkildə vermək Məmməd Arazın bu şeirində var. Bəli. O elə bil ki, hamının öz hissin, öz kədərin, özün həyatındakı son dərəcə böyük boşluğu orada görür. Çünki anadan yaranan boşluq elə boşluqdur ki, o onu heç nəyinə əvəz eləmək. Yəni, müqayisə olunmayan boşluqdur. Və Məmməd Arazın vətənpərvəri şeirləri, vətəndaşlıq şeirləri, onlardan yanaşı onun sevgi şeirləri və s. və s. Mən özün elə bir ağuşuna aldı və Məmməd Arazda mən ana yurdum, hər daşına üz qoyum, hər dərəndə çaldığım saz yaşayır. Kimsənin çiynində sən kiminin şöhrətini yaşadan az yaşayır. Bu gireydən könlüm yaman xallanır, çox kölgədə qaçaq tərif yallanır, bir ağılın budağından sallanıb neçə-neçə ağıl dayaz yaşayır. Gülüm, bir də görüşünə yubansam, adımı tut, harda dağlar dumansa, gözünü sıx, hansı daşda su yansa, o daş hatta Məmməd Araz yaşayır. Güzel. Və doğrudan da, əsr şair daşın altında yazsa da, onun orada elə tükənməyən olmalıdır ki, daşa bir damcı su düşsə də, o su orada yanmalıdır. Su da yanmalıdır. Su da yanmalıdır və bir ağılın budağından sallanıb neçənsə ağıl dayaz yaşayır. Məmməd Arazın. Gözəl sözü. Bəli. Və yaxud da ki, o misraya fikir verin, şöhrətini yaşadan az yaşayır. Və doğrudan da fikirləşirsən ki, əgər vətən insanın ömrü onun əməllərinə, insanın ömrü onun xalqa göstərdiyi xidmətlə ölçülsə, elə adamlar var ki, o 1000 il yaşamalıdır. Evet. 1000 ilə sığmayan bir... Amma çox baxırsan ki, o şöhrətini yaşadanlar nə qədər yaşayır? 30-40-50 il. Və mən ali məktəbdə tələbə olanda 240 nömrəli məktəbdə tələbə yoldaşım Allah rəhmət eləsin Zahid Həmidoğlu çox böyük şair idi. Çox təəssüf ki, o ədəbi yaradıcılıqdan uzaq düşdü. Yazdı, yaratdı, rayonda yaşadı. Bir dənə kitab nəşr etdirdi, elətdirmədi. O İctimai inzibati vəzifələrə başı qarışdı. Dünyasını da vaxtsız dəyişdi, getdi. Və onun yazdıqları hamısı qovluqlarda qalıb. Elə Zahid məndən qrup yoldaşım idi. Məndən 4 yaş böyük idi. Bakı Dövlət Universitetinin filologiyasına imtihan vermişdi. Bala az idi, düşmüşdü kitabxanasılığa. 3 il bunu anlatmışdılar ki, əlaçı ol. Səni filologiya keçirdərik. Üçüncü kursda gördü ki, vəədlərinə əməl eləmirlər. Oradan çıxıb gəlib Afinin ədəbiyyatına, filologiyasına. O dövrdə də var idi, haqsız. Qəbul oldu və bir, 4 il bir qrupda oxumuşuq, ailə bir dost, yaxın. Yaxşı şair idi. Yaxşı şair idi və açılmamış təsəvvür elə ki, Gərək Fəzil ona tələb olanda uğurlu yol yazmışdı Azərbaycan gənclərində. Və sonra onu, həmin şeiri götürmüşdülər, bilsəm sən gəlirsən. O vaxt təqvim var idi, divar təqvimi. Təqvimin tərtib eləyənlər bu şeiri ora salmışdılar. Və Süleyman Ələsgərov onu görmüşdü. Bir gün gördük dekanlıqdan Zahidi axtarırlar. Dedilər, Süleyman Ələsgərov səndən görüşmək istəyir. Getmişdi, etdi vaxtını. Tələbədən icazə istəmiş ki, icazə ver sənin şeiri olmağını bəstələyim. Şövkə də əhbər onun İfadçı, Şövkət Ələhbərovanın repertuarında ən sevilən o dövrlər üçün. O, hamısı uğurlar tələbəlik dövrü idi, amma sonra təyinatla getdi rayonuna. Zadə, o, üzr istəyəm, o şiirdən yadınızda qalan var mı? O Zahid mənim şeyi. Zahid Həmidoğlu. İndi hə, deyəsən Məmməd Araza gətirəcəm sənə. Bəli. Bilsəm sən gəlirsən, inan o gündən. Gəldiyin yollarda ləpələnərdim, bilsəm sən gəlirsən, mən ulduz-ulduz doğranıb yoluna səpələnərdim. Yoxluğun dağ çəkir mənə günbəgün, sinəm sırsıralı quzeyə dönmüş, hər ağlı qaralı xatirəm üçün rəyim elə bir muzeyə dönmüş. Bilsəm sən gəlirsən hər istəyimi, səpərdim yollara ətə-ətə mən, gəldiyin yollara öz rəyimi taybatay açardım pəncərətə mən.
Və gözəl. Zahidlə eyni məktəbdə praktika deyilik, 240 nömrəli. Gid abi, gəl. Məmməd Arazla görüş keçirdik. Girdik orta məktəbin direktorunun yanına, praktikantda. Həşmə familiyalı bir direktor idi. Xahiş elədik. Dedi, bizim üçün şərəf olar, gətirə bilərsiniz. Mən 3 ildir Bakılıyam, bu 7 ildir Bakılıdır, məndən də qabaq. Yəni, Bakını yaxşı tanıyır, yazısa birinə gedib gəlir. Getdik, tapdıq Məmməd Arazı. Allah rəhmət əlsin, Səhvuş Sərxanlandı götürdü. İkisini də yaradıcılıq haqqında mən danışdım. Arası haqqında da bir, Məmməd Araz haqqında bir 25 dəqiqə, bir 15 dəqiqə də Səhvuş Sərxanlı haqqında. Çox Məmməd Arazın xoşuna gəldi, görüş, o şagirdlərdən, məktəbin şagirdlərdən şeirlərini əzbərlətdik. Neçənci il olardı? 1973-cü ildə. Demək ki, o xarakteri, mən şair kimi tanıyırdım, deyirəm ki, 66-dan oxuyurdum, amma fiziki görüşməyinizdə, ünsiyyətinizdə? Görüşməyimiz, ünsiyyətimiz. Dedi ki, Allah bizə az və çox istedad verir. Diləklənir ki, vətən mənə neyini? İnsan özünə sual verməlidir. Mən vətən üçün neynəmişim? Vətən neyini izləyibsə? Kitabımız çıxırdır, qanalarımızı alırıq. Az çox tanınırıq və s. Amma biz vətən üçün neynəmişik? Mən onunla görüşdə xahiş elədim ki, mənə ötdü şeirin desin, yenə də başqa şeir dedi. Çünki o illərdə o şeir qadağan olmuş idi. Orta məktəbdə zadda belə. Və onun poemalarından danışmışdım. Təbii ki, onun Paslı Qılınc poeması var. Çox maraqlı poemadır. Orada bir etiraz vardı. Bu Rəsul Rzadan gəlməydi. Mən sonra gördüm ki, Rəsul Rzadan nə boyu da məhəbbətlə sevilmişdir. Deyir ki, Rəsul Rzad bizim ən böyük, bizim nəslin müəllimi Rəsul Rzadır. Məmməd Araz deyir. Məmməd Araz deyir. Orada bir yer vardı. Orada qanun adından danışır prokuror. Deyir, çox da qanun adından danışma sən də. Qanun da yazan insan əldir. Qanun ürəklərə işləməyəndə əl öz yazdığını dəyişməlidir. və bundan sonra gəldim. Atamın kitabı çıxdı 74-cü ildə. Məmməd Arazın orada atamın kitabı payması vardı. Və birinci Alxasavada işləyirdim. 8 illik məktəb orada o bazada görüş keçirtmək olmazdı.